Prezident İlham Əliyev sentyabrın 27-sində Amerika Birləşmiş Ştatları prezidentinin xüsusi nümayəndəsi, Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin rəhbəri Samantha Poweri, Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Yuri Kimi və Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Louis Bonunu qəbul edib. Görüşdə Azərbaycanın Qarabağ bölgəsində həyata keçirilmiş antiterror tədbirləri nəticəsində yaranmış hazırki vəziyyət barədə fikir mübadiləsi aparıldı. Yüzlərlə hərbi texnika, silah-sursat və hərbi təchizat mallarının müsadirə olunduğunu vurğulayan Azərbaycan prezidenti bildirdi ki, ölkəmizdə akreditə olunmuş xarici ölkələrin hərbi nümayəndələri və BMT-nin rezident əlaqələndirici ofisinin nümayəndəsi də toplanmış silah və hərbi texnikaya baxıblar. Hazırda qanunsuz erməni silahlı qüvvələrinin tərk silah edildiyini deyən prezident İlham Əliyev onların Azərbaycan ərazisindən çıxarılması prosesinin həyata keçirildiyini bildirdi. Azərbaycan prezidenti qeyd etdi ki, antiterror tədbirləri zamanı mülki əhaliyə ziyan dəyməyib. Hədəf ancaq qanunsuz erməni silahlı birləşmələri və hərbi obyektlər olub. Qarabağ bölgəsində yaşayan erməni sakinlərin hüquqlarına toxunan prezident İlham Əliyev vurğuladı ki, Azərbaycanda yaşayan digər etnik azlıqlar kimi onların da hüquqları ölkə qanunvericiliyi və beynəlxalq öhdəliklər çərçivəsində təmin ediləcək. Dövlətimizin başçısı qeyd etdi ki, Azərbaycanın nümayəndələri ilə Qarabağın erməni sakinlərinin təmsilçiləri arasında reinteqrasiya istiqamətində dialoq aparılır. Ərazidə infrastrukturun bərpası ilə bağlı işlərin aparıldığını vurğulayan prezident İlham Əliyev Azərbaycanın erməni sakinlərə humanitar yardımlar göndərdiyini bildirdi. Yardımların göstərilməsi ilə bağlı Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə də əməkdaşlığın həyata keçirildiyini dedi. Dövlətimizin başçısı qeyd etdi ki, rəsmi Bakı ölkəmizdə akreditə olunmuş BMT-nin rezident əlaqələndirici ofisinin yaxın zamanda Azərbaycanın Qarabağ bölgəsinə səfərinin təşkilinə hazırdır. Söhbət zamanı bölgədə sabitliyin təmin edilməsi və yerli ermənilərlə dialoqun vacibliyi vurğulandı.